Kredit sistemi ilə tədrisin təşkil qaydaları. Sual 3. Müəyyən edilmiş təhsil müddəti bitdikdən sonra akademik borclar qalarsa bu halda nə baş verir? Bakalar proqramı üçün nəzərdə tutulmuş 4 il ərzində tələbə 240 kredit toplaya bilmədikdə və akademik borcları qaldıqda bu borclar aşağıdakı qaydada ödənilir. Əvvəlki suallarda qeyd edilmiş nümunə əsasında bu sualda cavablandıraq. Təsəvvür edək ki, tələbənin psixologiya, elastiklik nəzəriyyəsi və hesablama üsulları fənlərindən akademik borcu qalmışdır. Bu fənlər üzrə ümumi kreditlərin cəmi 11-ə bərabərdir. Tələbə yalnız akademik borcu olan kreditlər üzrə ödəniş etməlidir. Bu nümunədə tələbənin önəməli olduğu məbləğ 275 manata bərabərdir. Əvvəlki qaydalardan fərqli olaraq, tələbə akademik borcu olduğu halda tam tədris ili üçün ödəniş etmir. Yəni, tələbə öz tədris müddətini bitirdikdən sonra, əgər akademik borcu qalarsa, bu halda ondan bütöv tədris ili üçün ödəniş alınmır. Tələbə yalnız akademik borcları qalan fənlərdən kreditlər üçün ödəniş edir. Diqqətinizə görə təşəkkür edirik.